Kür çayının Ağcabədi rayonu, Nəcəfqulubəyli kəndi ərazisindən keçən hissəsində batdığı ehtimal olunan 1993-cü il təvəllüdlü Süleymanlı Vaqif Tahiroğlu və 2018-ci il təvəllüdlü Süleymanlı Səma Vaqif qızının axtarışları Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən davam etdirilir. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Hazırda vətəndaşların batdığı ehtimal edilən istiqamətlər üzrə Nazirliyin xüsusi riskli xilas etmə, kiçik həcmli gəmilərlə nəzarət və sularda xilas etmə dövlət xidmətlərinin və Qarabağ regional mərkəzinin qüvvələri tərəfindən axtarış xilas etmə tədbirləri həyata keçirilir.